Sosial şəbəkələrdə vətəndaşları kreditə qızıl satılır. Adı altında kiber üsullarla talayan dəstək üzvləri saxlanıblar. Bu barədə polisə məlumat daxil olan kimi əməliyyat keçirilib və TikTok'da yerləşdirilən şirnikləndirici elanlarla vətəndaşların aldadılması müəyyən edilib. Bu tip talama əməllərində şübhəli bilinən şəbəkənin üzvləri, əvvəllər məhkum olan Elvin Həsənov, Loğman Zayidov və Ceyhun Kərimov rəqəmsal texnoloji metodlardan istifadə olunmaqla polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanıblar. Həmin şəxslər vətəndaşların müxtəlif məbləğlərdə pul vəsaitlərini onlayn köçürmə formasında ələ keçiriblər. Dəstə üzvləri izi itirmək məqsədi ilə kreditlə qızıl almaq üçün onlara pul köçürən şəxslərin hesablarını sonradan bloklayıblar və həmin vəsaitləri şəxsi hesablarına köçürərək nağdlaşdırıblar. İfadələrində sosial şəbəkələrdə törətdikləri bu qanunsuz əməllərlə 150-dən artıq şəxsə maddi ziyan vurduqlarını etiraf ediblər. TikTok səhifəsi yaradmışam 2021-ci ildə və Instagram səhifəsi Qızıl kredit adıyla müştəriləri özümə cəlb eləmişəm. Səhifələr yaradaraq şəxsləri almada onların pullarını mənimsi məbləği götürüb qalan məbləği Loğman Zarif adlı şəxsin kartına yönəltmişəm. Polis əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat nəticəsində paytaxt ərazisində ayrı-ayrı vətəndaşlara məxsus bank kartlarından müxtəlif məbləğlərdə pul oğurlamaqda şübhəli bilinən Kənan Bədirli də ifşa edilib. O, qeyri-qanuni vasitələrlə ələ keçirdiyi kart məlumatlarını müxtəlif mobil tətbiqlərdə qeydiyyatdan keçirib. Daha sonra pul vəsaitlərini onlayn yolla öz hesabına transfer edərək silsilə oğurluqlar edib. Mən insanların kartlarından oğurluq etmişəm. Gördüyüm kart məlumatlarını beynimdə əzbər saxlayaraq telefonda mobil tətbiqlərdə uğurlu niyyəti ilə istifadə etmişəm. Hazırda saxlanan şəxslər barəsində araşdırmalar davam etdirilir. Elvin Həsənov, Loğman Zayidov, Ceyhun Kərimov və Kənan Bədirlinin qanunsuz əməllərinə zərər çəkən başqa vətəndaşlar varsa, polisə müraciət edə bilərlər. Ramal Abdullayev, Xəzər Xəbər.